Milli Şuranın 19 yanvar mitingində iştirak edənlərə müxtəlif formada təzyiqlər edildiyi bildirilir. Məsələn, Səlyandan Bakıya gələn 70-ə yaxın müxalifətçinin polis idarəsinə aparılaraq hədə-qorxu gəldiyi deyilir. Sosial şəbəkələrdə yayılan məlumatlara görə Bakıda, Sumqayıtda yaşayanların telefonuna zəng edib yerli polis idarəsinə çağırıblar. Hüquqşünas Fuad Ağayev bildirib ki, əvvəla telefonla zəng edib vətəndaşı polis idarəsinə çağırmaq qanuna ziddir. Elektron hökumət sistemi vasitəsilə çağırış olsa, bu barədə müzakirə açmaq mümkündür. Ancaq polis orqanlarında bu sistem hələ işləmir. Ona görə də vətəndaş rəsmi qaydada çağırılmalıdır və səbəbi izah edilməlidir. İstənilən halda prosessual normalara əməl edilməlidir. Fuad Ağayev deyib ki, mitingdə iştirakiyə görə kimlərinsə polisə çağırılması və izahat alınması düzgün deyil. Əgər həmin tədbirdə yaxud tədbirdən sonra pozuntuya yol verilibsə, o ayrı söhbətdir, sual yaranır. Mitingdən əvvəl, aksiya zamanı və sonra pozuntuya yol verilmişdirsə, niyə onu da aydınlaşdırılmadı? 3 gün sonra zəng edib niyə aydınlaşdırılırlar? Nəhayət, miting icazəli olub və Bakı Şəhər Polis İdarəsi heç bir asayiş pozuntusunun olmadığı barədə məlumat yayıb. Avropa Şurasının baş katibi Torbjörn Jagland Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında çıxış zamanı Ermənistanın işğal altındakı Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ətraf 7 rayondan olan azərbaycanlı məcburi köçkünlərin məsələsinin fövqəladə ciddi olduğunu bildirib. Jagland Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin üzvü deputat Rafael Hüseynovun Azərbaycanın işğal olunmuş ərazilərindən 1 milyon məcburi köçkünün məsələsinə dair suallarına cavab olaraq bu məsələnin bugünə kimi həll edilməməsini pisləyib. O bildirib ki, azərbaycanlı məcburi köçkünlərin hələ də öz doğma yurd yuvalarına qayıtmaması təəssüf doğurur. Yanvarın 22-sində Davos Dünya İqtisadi Forumu çərçivəsində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Ermənistan Respublikasının Baş naziri Nikol Paşinyanın qeyri-rəsmi görüşü olub. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair danışıqlar prosesinin cari vəziyyəti müzakirə edilib. Bakıda bəzi küçələrdə parklanmalara icazə veriləcək. Bunu dünən keçirilən mətbuat konfransında Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimli deyib. Kərimlinin sözlərinə görə bu məsələ ilə bağlı araşdırmalar aparılır. Hazırda bu istiqamətdə araşdırmalar davam etdirilir. Yerlərdəki vəziyyət müəyyənləşdirilir. Araşdırmalar başa çatandan sonra bu barədə müvafiq qərar veriləcək. Yəni, həmin ərazilərdə tıxac yaratmamaq şərti ilə yolun kənarında bir cərgə avtomobillərin saxlanmasına saatla icazə veriləcək. Yəni, axşam saat 19:00-dan səhər saat 7:00-a kimi parklanmaya icazə veriləcək. 07:01-dən itibarən isə artıq həmin ərazilərdə parklanan avtomobillərə cərimə yazılacaq. Bakıda qanunsuz parklanmaya nəzarətlə bağlı 98 kamera quraşdırılıb deyə Vüsal Kərimli deyib. O bildirib ki, bu kameralar əsasən nəqliyyat sıxlığı olan ərazilərdə nəqliyyat hadisələrinin baş verdiyi yerlərdə quraşdırılıb. Dünən Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsindən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Salyan rayonu Bəndovan qəsəbəsi ərazisində bir ədəd mərminin tapılması barədə məlumat daxil olub. Məlumata əsasən, agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin əməkdaşları həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin əməkdaşları tərəfindən birlikdə qeyd olunmuş ərazidə dəniz sahilinə baxış keçirilib. Yerli əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə ərazi Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin əməkdaşları tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd 140 mm-lik raket aşkar olunub. Zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Raketin ətrafında 100 kvadrat metr əraziyə yerüstü baxış keçirilib. Əlavə təhlükəli əşya və qurğu aşkarlanmayıb. Ümumilikdə, agentlik tərəfindən 1 və 22 yanvar tarixlərində 17 siqnal əsasında 12 operativ və təxirəsalınmaz əməliyyat çıxışı olub. Nəticədə, Axstafa, Göranboy, Göygöl, Qazax, Salyan, Şəmkir, Tovuz rayonları, Şəki və Lənkəran şəhərləri ərazisində 2 və həyatyanı sahəyə, 1 əkin sahəsinə, yol kənarlarına, dəniz sahilinə baxış keçirilib. 10 ədəd partlamamış hərbi sursat və 2 ədəd tank əleyhinə mina zərərsizləşdirilib. Qeyd edək ki, Qazax rayonunda da 2 ədəd partlamamış raket aşkar olunub.